Siz azizlerimize salam arz edirəm. Yol barnaməsindən sizinlə danışıram. Hər yerdə siz duamız budur ki, şad və var olasınız. Necə ki, görürsünüz də, yayılış canlıdır və barnamənin ərzində ekranda gələn telefon nümarəsi ilə və qısa peyam vəsiləsi ilə bizə bağlana bilərsiniz. Nə sualınız varsa, bu bir saat ərzində sizin qulluğunuzda varam ki, suallarınıza cavab verim. Bu seri bərnamənin adı Nə üçün İsa'dır? Doğrudan da bu çox da yaxşı bir sualdır. Niyə başqa biri yox? Məsələn, bir peyğəmbər ya da müqəddəs başqa bir adam. Bu yayılışlarda bu haqda danışacağım. Əgər sizin də bu sual haqqında bir cavab ya da şəhadətiniz var, eşitməyə əzizlərim hazırlıq. Yetər ki, telefon edəsiniz. Əgər istəyirsiniz, bu bərnamədə bizim qonağımız olasınız, lütfən bizə yazın. Uyğun və münasib bir zamanda hətmən sizi çağırarıq. Həm də bunu da deyim ki, təzə çap olmuş müqəddəs kitab bizə məhdud sayda verilib ki, siz əzizlərimizə bu bərnamənin hədiyyəsini verək. Əgər özünüzdən bizə bir post adresi buraxasız, sizə göndərərik. İranda yaşayan bacılar və qardaşlarımız çox təəssüf ki, bizim internet sitəmizdən bu kitabı endirməlidirlər. Çünki dediyizə görə, sizə göndərdiyimiz müqəddəs kitablar əlizə gəlib çatmır. Kitab Azəri dilinin ədəbi formunda tərcümə olub və sizə dilimizin nə qədər gözəl, nə qədər zəngin olduğunu göstərir. Kitabın içində bir disk də var ki, bütün kitab bu diskin üstünə oxunub və sizə bu imkanı yaradır ki, onun mətninə qulaq da asa biləsiniz. Kitabın mətni bizim internet sitəmizdə səs nüsxəsi ilə bir yerdə əkilib, oradan da indirə bilərsiniz. İndi gedək sözümüzün başına. Niyə İsa haqqında özümüzə zəhmət verək ki? Birinci cavabım bu suala da bu idi ki, İsa insan tarixində çox da vaqeyi, çox da gerçək bir şəxsdir. Bu haqda sizə bir neçə dəlil gətirdim. Kilisanın var olması, İncillərin yazılışı, həm də Rum və Yahud tarix nivislərin yazdıqları. Doğrudan da ki, tarixi şəxsiyyətlərimizin heç biri, əzizlərim, İsa Məsih qədər öz varlıqları haqda dəlil mədrək buraxmayıb. Nə üçün İsa haqqında özümüzə zəhmət verək? Birinci cavabım bu idi ki, İsa vaqeydir. Necədir ikinci cavaba getmədən gözəl bir ilahi, gözəl bir nəğmə eşidək? Rəbb mənim çobanımdır, heç bir şeyə möhtac olmaram.
O məni yaşıl otlaqlarda yatırdır. Aram sular qırağında gəzdirir. Canımı təzələyir öz adı üçün məni salihlik yollarında hidayət edir. Zülmət dərəsində gəzsəm belə, şərdən qorxum yoxdur, çünki sən yanımdasan. Sənin dəyənəkin, sənin əl ağacın mənə ürək verir. Düşmənlərimin qabağında mənim üçün süfrə açırsan, başımı yağla ətirləyirsən, mənim kasam dolub daşır. Yəqin ömrümün bütün günlərində yaxşılıq və məhəbbət dalımca gələcək və Rəbbin evində ömür boyu sakin olacaq. Nə üçün İsa, nə üçün başqa bir adam yox? Çünki İsa ideal biridir də. Bilmirəm sizin yaşınız nə qədərdir, amma mən Pelənin necə futbol oynadığını yadıma gəlir bunun futbol oynadığı. Nə zaman ki oyuna başlayırdı, minlər adamın gözünü özünə dikirdi. Onun futbolda göstərdiyi hünər alidir. Bəlkə də onun haqqında deyə bilərəm ki, yer üzünə hələ onun kimi bir hücum oyuncusu gəlməyib. Mümkündür ki, sizin futboldan elə də xoşunuz gəlməsin. Nədən xoşunuz gəlir? Əgər ədəbiyyat aşiqisiz, aya İstəməzdiniz ki, bir neçə saat William Shakespeare ilə vaxt keçirdəsiniz? Əgər siyasət adamısınız, aya buna can atmazdır ki, dünyanın başarılı liderlərinin biri ilə, məsələn Gandhi ilə bir neçə saat vaxt keçirdəsiniz? Biz həyatın hər sahəsində, əzizlərim, özümüzə İdeal adamlar seçmişik. Lakin onların hamısı qüsurluydular və illər ərzində əriyib yox oldular. Amma aya idealları arasında elə biri var ki, futbolda yox, ədəbiyyatda yox, siyasətdə yox, həyat və zindəqanlıqda ideal biri olsun. Aya elə biri var ki, bizə insanlığın nə olduğunu göstərsin? Aya belə bir ideal adam var?
Neçə il qabaq bu inanc mod olmuşdu ki, biz insanlar elə yoldayıq ki, əngərib Superman irqinə dönəcəyik. İdealımız artıq qabağımızdadır və əngərib ona çatacağıq. Amma dünyanın bu qədər qıtlıq, bu qədər təbii müsibətləri qabağında nə deyim ki, belə bir fikir artıq moddan düşüb və məsxərə bir şeyə dönüb. Heç kəs belə bir şey artıq ağzına gətirmir və Superman irqindən də artıq xəbər yoxdur. Bu günlər, əzizlərim, daha doğrusu, ümid bağlaya biləcəyimiz şeylər çox da azdır. Və artıq buna inanmırıq ki, idealımız bir cür ruhani fəlsəfədə ya da New Age kimi fikirlərdə tapılsın. Bəli, ideal hələ də qabağımızda ya da içimizdədir, amma o qədər bizdən uzaqdır ki, ona çatmaq fikrini də bizdən alır. Biz bunu yaxşı bilirik ki, ona əlimiz çatmayacaq. Amma nə deyim ki, bu da bahis olmur ki, səhv yerə baxmaqdan əl çəkək və səhv yolumuzdan dönək. Əzizlərim, intizarını çəkdiyimiz ideal artıq gəlib çatıb. Kamil həyat artıq yaşanıb, artıq özümüzü bilməməyə vura bilmərik. Elə ki, cuya kamil bir insanlığın nə olduğunu biz bilmirik. Xeyr, olmaz. İsa'da, tarixdə yaşayan İsa'da, biz o əla gülləni görürük, insanın yetişə biləcəyi o əla gülləni. Biz İsa'da kamilliyi aydın bir şəkildə görürük. İncillərdə İsa'nın həyat hekayəsinə bir baxın. O qədər alidir, o qədər qeyri-müntəzirə ki, heç kəs eləyə bilməz belə bir hekayəni özündən yaratmış olsun, özündən çıxartmış olsun. Həm də 4 nəfər mübəşşir ki, bir-birlərindən ayrı bir şəkildə yaşayıb çalışırdılar. İsa'nın həyatı kamildir. Ona bundan başqa heç bir kəlmə deyilə bilməz. Bir an bu həyatın qoyduğu təsiri bir düşünün. İstəyirsiniz hünər aləminə baxın, istəyirsiniz musiqi və ədəbiyyat aləminə. Hər yerdə görürsünüz ki, İsa'nın həyatı necə böyük bəstəkarların həyatında çox böyük əsər qoyub. Təbabət, təlim, tərbiyyət və siyasəti bir düşünün. Gərçi bir neçə yerdə hələ də tarıya inanmayan hükumətlər hökm sürürlər, amma hər müsibətdə əvvəl məsihlərdir ki, insanların həyatlarının qeydinə qalırlar. Onlara köməkəllərini uzadırlar. Görün elə indi Suriyə qaçqınlarını, Afrika ölkələrində didərcin olanların arasında nə qədər məsihi insanlar canlarını və mallarını onlar üçün qoyublar və canları və malları ilə onlara kömək edirlər. Əlbəttə ki, İsa'nın idealları Avropa ölkələrində həmişə yerinə yetirilməyib. Amma onun ideallarıdır ki, Avropanın nə olduğuna şəkil verib. Belə bir mətləb Avstraliya və Şimal və Cənub Amerikada da doğru. Afrikanın kültür və mədəniyyətində elə lap böyük təsir qoyan İsa Məsihin özüdür. İndi oranın hər yerində Məsihi kilisalar var.
Görün insanlara bu hayatın tarafına gelmeye necə İsa'nın şəxsiyyəti onları özünə çəkir. İsa'nın hayatı idealı artıq əzizlərim göz qabağına qoyub. Və bu ideal əsrlər ərzində insanların ürəyini yeryüzünün hər yerində ləms edib, istər ağa olsun, istər nökər, istər əskər olsun, istər kahin, istər daş dövrün insanı olsun, istər bu qarma qarışıq dövrün profesoru. İnsanın həyatı həm ictimaın tərd olunmuş adamlarına, həm də onun ali mənsəb adamlarına eyni şəkildə çəkici və cəzzadır. Baxın, İsa'nın həyatı ancaq cəzzab və çəkici deyil. Eyni halda, insanlara, bütün bu insanlara bir idealdır. Amma bu ideal insanları narahat edən bir idealdır. Amma bu da bahis olmur ki, İsa'nın ideal biri olduğunu etiraf etməsinlər. İsa kimi heç kəs yeryüzündə zuhur etməyib. İndi o həyatın, İsa'nın həyatının balans və taadülü haqqında bir düşünün. O balans haqqında ki, İsa'nın əməlləri və fikirləri arasında var idi. Kişi olaraq, arvadlarla necə rəftar etdiyinə bir baxın. Necə İsa rəftarında həm bərk idi, həm də mülayim. Necə həm şəfqətliydi, həm də hər şeyi müstəqim deyirdi, üstü açıq deyirdi. İsa hər yerdə idi, naxuşların yanında, cüzamlıların yanında, din alimlərinin yanında, Rum sərkərdələrinin yanında, hətta Rum sarayında belə. Və onların hamısında bu İsa idi ki, hər vəziyyətə hakim idi. İndi İsa'nın həyatının ilhamladığı həyatları bir düşünün. İsa'nın həyatı və onun qoyduğu nümunə bahis oldu ki, işkəncə altında olan imanlılar 3 əsr bu işkəncələrə tab gətirib yıxılmasınlar. Sonrası da o qaranlıq 13 əsr ərzində Məsihiyyət adında deyilən dinin o zülümləri, o sitəmlərini dözüb dayansınlar. Baxın, hər kəs gəlib Məsihilərə zülm edib. Vaykinclər, Normanlar, Müsəlmanlar, Moğullar və s. İndi bu Məsihilərin, Məsihilərdən qalmış kilisalara bir baxın. Görün, bu kilisaların sayısı nə qədər çoxdur? Baxın, bu imanlılara qüvvət və qüvvət verən elə İsa'nın öz həyatıdır. İsa'nın həyatı tarixin islahat əsrinə bahis oldu. 18-ci əsrdə İsa'nın həyatı Wesley və Whitfield adamlar kimlərinə elə əsər qoymuşdu ki, İngiliz ölkəsinə böyük bir ruhani oyanış gətirdilər. Sənəti inqilab zamanında İsa'ya elə də baxış olmurdu. Rabitələr xarab olmuşdu. Amma elə İsa'nın təlimləri idi ki, bahis oldu iş ittihadiyyələri qurulsun. Və bu rabitələri islah etsin. İsa'nın həyat təsiri idi ki,
19-cu əsrin misioner nəhzətinə bəis oldu və onun təsiri altında da qul saxlamaq, qul satın almaq sistemi yıxıldı. Onun təlimləri Gandhini Hindistanda ilhamlatdı ki, o böyük inqilabı o ölkəyə gətirsin. İndi əzizlərim, həm dinlər, həm də fəlsəfələr bu əqidədə sabitdirlər ki, İsa Məsih ideal insandır. Aya bu dəlil kifayət etməz ki, özümüzə zəhmət verib İsa'ya bir qulaq asaq? O ancaq dünyada yaşayan lap böyük bir adam deyil. Peyrəv olmaq üçün bizə ideal bir adamdır da. Fikir etmişsiniz ki, belə bir adamın ətrafı cərək qalabalıq olsun, insanlar səfə durub ondan imza alsınlar, onunla selfie əks salsınlar. Amma nə deyim ki, belə olmur. Onun yeryüzündə olduğu zamanda belə olmaz. Aya bu sizə əcib gəlmir? Bilirsiniz səbəbi nədir? Bu, əzizlərim, biz idealdan qorxuruq. Bundan ki, istəsin, bizim həyatımızda o yerlərə ki, ideal deyib, barmaq qoysun və onların dəyişilməsini istəsin. O yerlər ki, biz onlardan 2.50 yapışmışıq və istəmirik onları buraxaq. Çox adamlar üçün bu özü elə o səbəbdir ki, bahis olur İsa'ya arxa çevirsinlər və desinlər, nə üçün özümüzə İsa haqqında zəhmət verək, məgər o kimdir? Sən sevirəm mən ürəkdən Ey Allahım, məhəbbətindir məni yaşadan Mərhəmətindir məni ucadan Bilirəm, mən sənsiz yerin tozuyam Ölürkən dirildin, adım Ruslan Özüm məsihçi, həyatda görmədiyim günü sən verdin Sənə şükürlər, sənə həmdlər Sənə dualar, gecə gündüz və axşam Sən sevirəm mən ürəkdən Coca-Cola iddia edir ki, dünyanın birinci içkisidir. Paul McCartney, intor ki mən görürəm, eşidirəm, bizim bu bağlı deyil bizim. Bizim buranı çərəf bağlayalar. Yadlarından çıxıbdır ki, bizim bu bülənd qumuzu bağlasınlar. Gedək.
Coca-Cola iddia edirdi ki, dünyanın lap məşhur, lap məruf içkisidir. Paul McCartney elə iddia edirdi ki, dünyanın lap böyük musiqi yazarıdır. Muhammad Ali Clay iddia edirdi ki, boksorların lap böyüküdür. Doğrudan da çox çətindir ki, adam peşədə, musiqidə ya da vərzişdə lap üstün yerə yetişsin. Amma ondan lap çətini, əzizlərim, budur ki, insan şəxsiyyət və karakterdə lap üstün yerə yetişsin. Sizə buracaq dediyim sözlərdə aydınca gördünüz ki, bu elə həmən işdir ki, İsa edir. Baxın, İsa şübhəsiz, lap böyük, lap əsil və lap sevimli karakterdir ki, yeryüzündə insanlar arasında yaşayıb. İsa hamıdan böyük idi. Onun qüdrətli adam olduğunda heç kəsin şəkki yox. İncillərə baxanda görürük ki, İsa necə sıcaq və səmimi bir şəkildə duada ata pərvərdigarla danışır və eyni halda necə o adamlarla dostluq edir ki, məzhəb və din alimləri onları özündən qovurdu. Əgər İsa'da belə bir rəftar olsaydı ki, mən səndən daha çox müqəddəsəm, belə adamlar ona əsla yaxın gəlməzdilər. İsa sözlərində müstəqim idi. Qüdrətli danışırdı, enerji dolu danışırdı. Ehtiyacda olan insanları yarı yolda buraxmırdı. Siz enerji dolu insanları aram və sakin tapa bilməzsiniz. Amma İsa çox da aram bir şəxsiyyət idi. Aramlıq və enerji dolu olmaq bir-birinə zidd olan sifətlərdilər. Amma İsa bunları bir-birinin yanında saxlayırdı. İsa məhəbbətdə də ən üstün adam idi. Onda elə məhəbbət var idi ki, iffətsiz arvadı ağlamağa salırdı. Kiçik uşaqları onun yanına gətirirdi. Ləms ola bilməyən cüzamlıları gətirirdi onun yanına və İsa onları ləms edirdi. İsa özü buyurdu ki, heç kəs də bundan böyük bir məhəbbət ola bilməz ki, canını dostları yolunda fəda etsin. Amma İsa bunu da görürük ki, edir. İsa nə fəqət canını dostları yolunda qoyur, o canını düşmənləri yolunda fəda edir. İsa'nın həyatına baxarkən görürük ki, pulu yox idi. İnsanlardan təmcid təhsin dalınca deyildi. Özünü şişirtmirdi. Daim Tanrıya bel bağlayıb ona təvəkkül edirdi. Amma eyni halda görürük ki, ruhani şeylərdən İsa elə danışır ki, elə bil onların hamısını bilir və onlardan yaxşı xəbər var. Söhbətlərinin başında daim İsa'dan eşidirdin, doğrusunu sizə deyirəm. Və insanlar bunu eşidəndə bilirdilər ki, çox böyük iqtidarla indi İsa təlim verəcək. İsa'nın həyatına baxanda görürük ki, heç kəsi özünə göz bəbəyi yetmədi. Heç kəsi o birisindən üstün tutmadı. İsa hamıya bir gözünə baxırdı.
İncillərin rəvayətində daim görürük ki, İsa bir fərisi ilə danışır, bir çorla danışır, bir yolçu ilə danışır, bir çolağla danışır, şivənədən dul arvadla danışır, Rum əskəri ilə danışır. Onlar ictimain cürbəcür sahələrindən idilər. Amma İsa onlarla elə rəftar edirdi ki, onlar hiss edirdilər, elə bil İsa üçün onlardan lap mühüm, lap üstün adam yoxmuş. Və bu doğru iddia, yox idi. Onun arvad xaylağı ilə dostluğu ki, onun arxasından hər yerə gedirdilər. Onun o iki şagirdinlə etdiyi dostluğu ki, evlərini tərk edib onunla həmrah olmuşdular. Bunlar İsa'nın nə qədər çəkici karakteri olduğundan söhbət edir. İsa'nın şəxsiyyət və karakteri, əzizlərim, kamil idi. İsa'nın bu karakteri haqqında bir kitab yazmaq olar və bu kitab elə qalın da olar. Çünki insanın tanıdığı bütün fəzilət İsa'nın şəxsiyyətində toplanıb. Mən ancaq bunlardan bir neçəsini sizə dedim. Amma qoyun indi o biri tərəfə baxaq. İsa ancaq bu fəzilətlərə sahib deyildi. Bunların ziddinə olan heç bir şey də İsa'da yox idi. Həyatımın bu yaşınacaq ancaq üç sirad eşitmişəm ki, İsa'dan tutsunlar. Biri də etiraz edib deyirlər ki, İsa o zaman ki, şallaq və təpiklə sərrafları məbəddən qovur. O zaman ki, onun atasının evini onlar, oğrular yuvasına döndərmişdilər. Burada irad tuturlar ki, İsa zor və qəddarlıqdan istifadə edib. Bərəks, mən elə onun haqqında bu işi daha da doğru görürəm. Belə etməsəydi, onun içində olan o sevgi və qüdsiyyət sual altına gedərdi. İkinci irad budur ki, o əncir ağacına ki, bar verməmişdi, İsa qəzəblənib onu qurudur. İrad tutan adamlar bunu qeyri-məntiqi görürlər. Bu irad elə nə yaxşı görsədir ki, bu adamlar İncili əsla anlamırlar. İsa daim təlimlərində məsəldən istifadə edirdi və onun bu əməli onun üçün idi ki, ağır və dərin bir təlimi şagirdlərinə başa salsın. Əncir ağacı illər idi ki, Yahud millətindən bir sembol olmuşdu. İsa Orşəlimə gəlmişdi və bu xalq onu rədd etmişdi. O, Yahud millətinin əncir ağacında heç bir meyvə tapmamışdı. İsa bu xalqın üstünə tarının cəzasını elan edirdi. Və bu cəza bütün insanları, əzizlərim, gözləyir. Doğrudan da İsa'nın elan etdiyi bu cəza 40 il sonra baş verdi. O zaman ki, Rum İmperatorusunun qoşunu Orşəlimi darmadağın etdilər. İsa'nın ziddinə eşitdiyim üçüncü irad budur ki, İsa əsla zarafat etmirmiş. Bu irad doğrudan da obrislərinin doğrudan da daha boşdur. Məcər olar ki, adam o qədər məsəl desin, o qədər sembollardan istifadə etsin və sözlərində zarafat və məzəli şeylər olmasın. İsa'nın sözləri arasında onun
din alimlərinə atdığı mətələklərə bir baxın. Necə ki dedim də, insanın şəxsiyyətində heç bir şey yox idi ki, insanın fəzilət bildiyi sifətlərin ziddini olsun. İsa heç bir zaman səhv və qələt iş görmədi. İncilər İsanı təmcid təhsin etmirlər. Ancaq onun haqqında olan həqiqətləri yazırlar. Və bu həqiqətlərdə əsla İsa'dan eşitmirik ki desin, iştibah etdi ya da təəssüf edirəm. Belə bir şey əsla baş vermədi. O şagirdlərinə buyurdu ki, dua etdikləri vaxt tarya desinlər, bizim təqsirlərimizi bizə bağışla. Amma o özü bu duanı heç vaxt etmədi. Daim İsa iddia edirdi ki, mən həmişə atanı razı edən işləri görürəm. İsa və ata pərvərdigarın arasında daim şəffaf bir rabitə var idi. Və görürsünüz ki, necə dindar adamların dualarında olan riyakarlığı o bir anda təşxis verir. Hədiyə verdiklərində özlərini nümayişə qoyurdular. Və İsa görürdü ki, onların o zahiri görünüşləri altında nə qədər şəhvətpərəstlik, nə qədər qəddarlıq var. Və onları üzə də çıxardı. İsa'dan heç vaxt eşitmirik ki desin, üz istəyirəm. Niyə? Çünki heç bir iş etmirdi ki, səhv olsun. Və üz istəməyə də ehtiyacı yox idi. Deməyin, mən təəssüblə danışıram. Xatırlayın ki, biz lap üstün karakterli bir şəxsiyyətdən danışırıq. Necədir sözümə davam vermədən? Başqa bir nəğməyə qulaq asaq, sonra mən dönərəm və bir neçə suala cavab verərəm. Bir nəğmə işləyək. Mənim üçün qızıldan da bahar, almazdan da qiymətli, görünüşüm yakutdan da gözəl. Büyük Rəbbim Allah, mənim üçün qızıldan da bahar, almazdan da qiymətli, görünüşüm yakutdan da gözəl. Büyük Rəbbim Allah, səndən başqa xilaskarım yox, səndən başqa ümidim yox, səndən başqa qüvvət verənim yox, yalnız Rəbbim Allah.
Bəli, təkrar döndük stüdyoya. Amma sözümə davam vermədən istəyirəm iki suala cavab verim. Bu suallar mənə farsça yayılışında olanda da verilmişdi. Fəhimə bacımız telefon edib və deyib ki, Mətta'nın İncilində İsa'nın şəcərnaməsi görürük ki, Yusif'dən başlanır və gedir Davuda yetişir. Nə üçün Yusif'dən Davuda? Çünki İsa'nın Davud'la və Yusif'lə heç genetiki baxımından irtibatı yox idi. Bəli. Baxın, biz gələk diqqət edək ki, İncillər nə üçün yazılıb? İsa o zaman ki, göyə gedirdi, şagirdlərinə əmr verdi ki, getsinlər və bu xoş xəbəri insanların nicat tapmalarının xəbərini, bu imkan ki, insanlar artıq bu günah vəziyyətindən qurtara bilərlər, onun xəbərini bütün insanlara yetirsinlər və bunlar başladılar Pentikas günündən bu xəbəri insanlara yetirməyə və bunların hamısı şəfahi bir şəkildə insanlara xəbər verilirdi. Xəbər verməkdə, əzizlərim, biz özümüz də o zaman ki insanlarla danışırıq, xəbəri insanların vəziyyətlərinə görə veririk. Biz görürük ki, Mətta özünü buna həsr edir ki, getsin və Yahud xalqına bu müjdəni yetirsin. Amma müjdəni yetirmək üçün gərək elə bir yoldan istifadə edirdi ki, Yahud xalqı onu yaxşı anlayırdı. Müqəddəs kitabda, müqəddəs kitabın əti qəhdindəki Yahud xalqı ona çox da inanırdı. Tarı daim bu nicat verəndən söhbət edirdi və daim onun gələcəyini, onun zühurunu qabaqdan ətiqədə xəbər vermişdi. Ona görə də Yahud xalqı bütün tarixləri boyu bu qurtarıcının, bu nicat verənin intizarını çəkmişdi və hələ də çəkirdilər. Mətta onların yanına gedir, Yahud xalqına bu müjdəni belə yetirir ki, ağa, sizin o intizar çəkdiyiz qurtarıcı, xilaskar ki, tarı onun gələcəyini bütün sizin tarixinizin ərzində sizə qabaqdan xəbər verib, o qurtarıcı, o xilaskar elə bu İsa'dır. Baxın görün ki, o xilaskar gərək necə olurdu. Yahud xalqına verilən o peyğəmbərlik, o nəbiliklərlə peyğəmbərlər bundan söhbət etmişdilər ki, o xilaskar, o qurtarıcı bir padişahdır ki, Davud padişahın nəslindən gələcək idi. Ona görə də Yahud xalqı fikirlərində o qurtarıcı haqda, o moud olan Məsih haqda bu fikirləri var idi ki, o gərək Davud padişahın sülaləsindən gəlsin. İndi Mətta onlara xəbər verirdi ki, bu İsa elə o Məsihdir, elə o padişahdır ki, Davud sülaləsindən gəlir. Bunu gərək Mətta İspat edirdi, gərək sübut edirdi. Ona görədir də ki, gəlir və İsa'nın o nəsil naməsini, şəcərə naməsini onların gözünün qabağına qoyur. Amma necə ki, bacımız Fəhimə deyir, İsa ki, onun insan atası yox idi, o müqəddəs ruhdan anadan olmuşdu. Bəli, amma bunu mən və sən bilirik. O zaman o insanların gözündə, o Yahud xalqının gözündə İsa Yusifin oğlu idi.
Dülcər Yusifin oğlu idi. Ona görə də bu şəcərənamə, bu nəsilnamə qanuni bir mədrək idi və bu qanuni mədrəkdə insanların gözü qabağında onlar İsanı Yusifin oğlu tanıyırdılar. Necə ki, oxuyursunuz da İncildə, görürsünüz ki, onlar deyirlər, bu necə belə sözlər, belə təlimlər deyil. Məcər onu tanımırıq, məcər onun atasının kim olduğunu, anasının kim olduğunu bilmirik, məcər onun bacılar və qardaşları bizim aramızda yaşamırlar. Onlar İsanı belə tanıyırdılar. Ona görə də elə Mətta İsanın şəcərə naməsini, nəsil naməsini onun deyərlər insanların gözündə olan insanı atasından ki Yusif olsun götürür və onu aparır arxaya yetirir Davuda ki onlara isbat etsin, sübut etsin ki bu İsa Davud nəslindəndir, padişah nəslindəndir və haqqı var, səlahiyyəti var ki Davudun yerində bir padişah olaraq otursun. Buna görə görürük ki, Mətta nəsilnaməni çəkib aparır Davuda. Bəli, İsanın insani atası yox idi, o müqəddəs ruhdan doğulmuşdu. Amma bunu indi mən və sən bilirik. O zaman o yəhudilər ki, Mətta istəyirdi bu xoş xəbəri onlara yetirsin, onların gözündə İsa Yusifin oğlu idi. Onlar inanandan sonra idi ki, başqa nəbiliklər, başqa peyğəmbərliklərə baxırdılar və görürdülər ki, bəli, necə başqa peyğəmbərlər xəbər veriblər qabaqdan ki, İsa gərək bakirə bir qızdan anadan olurdu. Eşəya kimi peyğəmbərlər, Mika kimi peyğəmbərlər. Buna görə deyirdi ki, görürük ki, Mətta İsanın nəsilnaməsini aparır. O zamanacaq. İkinci sual qardaşımız Danyaldan gəlib, bizə qısa peyam göndərib soruşublar. Biz, Danyal deyir ki, Mətta'nın yazdığı İncildə görürük ki, İsa uşaqlıqda ata-anası onu götürüb aparırlar Misirə, aparmırlar, doğrusu qaçırlar Misirə. Halbuki, Luğanın İncilində biz belə bir vaqiyəni görmürük. Orada Luqa deyir ki, Orşəlimdə sadə bir mərasim yerinə yetirildi və onlar sonrası, ondan sonrası qayıtdılar. Əgər bacımız Fəhimənin sualına cavab verdiyim, əgər qulaq asmış olasınız, bəs bunu bilirsiniz ki, İncili yazanlar, bu müjdəni verdikdə, onun ki, burada yazıblar, onu dillə, şəfahi bir şəkildə onları insanlara müjdə verirdilər. Bunların müjdə verdiklərində bir hədəf var idi. Həm də bunlar bu müjdəni kimə verirdilər? Mətta Yahud xalqına görürük ki, müjdə verir, amma Luqa bir tarix nivis idi və istəyir ki, İsanın həyat hekayəsini cüz bəcüz yazsın və orada görürük ki, İsanın necə insani şəxsiyyətini göz qabağına qoyur, eyni halda görürük ki, necə İsanın ilahi qüdrəti də göz qabağındadır. Amma biz İsanın adi həyatını Luqanın İncilində görürük. Siz gərək buna diqqət edəsiniz ki, İncillərdə yazılan mətləblər seçilmişdilər. Bunlar müqəddəs ruhun tərəfindən ilhamlanıb, bu yazarlara ilham olub, bu nivisəndələrə ilham olub. Amma bu nivisəndələr öz ixtiyarları ilə nə mətləblərin yazmasını seçiblər. Ona görə də görürük ki, o vaqiyə ki, Mətta onu götürür, yazır ki, necə bunlar qaçırlar Misirə, o zaman bu vaqiyə baş verir ki, onlar anlayırlar ki, Herodis padişah istəyir ki, İsanı öldürsün. Onun əlindən qoyub qaçırlar Misirə və onun ölümü zamanacaq onlar elə Misirdə qalırlar.
Burada Luha ancak elə İsa'nın o ilk zamanlarında Orşəlimdə olduğu vaqiyəni yazır. Amma Mətta seçmir ki onu yazsın, yer verir öz İncilində onun Misirə getməsinə. Niyə? Çünki istəyir Yahud xalqına Mətta bunu görsətsin ki, onların getdiyi yolu İsa'da gedib gəlib. Necə olar? Bu Kənan ölkəsindən Yusuf zamanında getdilər Misirə, sonrası da Musa zamanında bunlar Misirdən qayıtdılar təkrar bu ölkəyə, göstərir ki, onların getdiyi yolu İsa özü də gedib gəlib. Çünki İsa bizim kimi bir insan olmuşdu, amma qüsursuz. Ona görə İncillər seçilmiş bir şəkildə yazılıblar. Mətta onu seçib yazıb, Luğa başqa bir vaqiyəni yazıb. Eşidirəm ki, vaxtımız axırına yetişir, amma bir də bizdən dua dərxast ediblər və istəyirik ki, bu dualara bir baxaq və onlara dua edək. Əgər siz də istəyirsiniz, sizə dua edək. Bizlə qısa pəyam vəsiləsi ilə ya da telefonla tamas qurub deyə bilərsiniz, istəyə bilərsiniz. Ona görə necədir bir ara verək və aradan sonra mən gedim dualara. Bəli, burada yazıldığına görə bacımız Rebeka bizdən istəyib ki, onun yoldaşının, həyat yoldaşının şəfası üçün, azadlığı və işi üçün və onun oğlunun bərəkət və həyatı üçün dua edək. Həm də bacımız Fatimə burada bizdən istəyiblər ki, onlar üçün bərəkət Rəbdən istəyək, həm də istəyək ki, onun həyat yoldaşı narkotik ehtiyadından azad olsun, həm də onların həyatına Rəbbin aramlığı tökülsün. Melika, Məryəm bizdən istəyibdir ki, onların bu bacımızın oğlu üçün ki, adı Möhsündür, ona dua edək ki, çox təəssüf narkotik əlinə giriftar olub, əsir olub və istəyir ki, onun azadlığı üçün dua edək. Bacımız Suzan bizdən dərxast edib ki, onun damadı üçün ki, onun qızından boşanıb, onun üçün dua edək və Rəbdən istəyək ki, onların həyatına düşən bu azar, əziyyətlər sona gəlsin, axıra gəlsin. Qardaşımız Vəhid bizdən istəyir ki, Rəbbin iradəsi üçün dua edək ki, onun həyatında yerinə yetişsin, həm də onun evliliyi haqda dua edək, Rəbb yolları açsın. Qardaşımız Məhmud bizdən istəyib ki, onun müşkülləri üçün dua edək ki, Rəbb ona bu müşküllərdən qurtarmasını, yolu açsın və bizdən istəyib ki, müqəddəs ruhdan dolmağı üçün də dua edək. Qardaşımız Cavad da Telegram vəsiləsi ilə bizdən istəyib ki, Əminə üçün, Fərzanə üçün və həm də bunun üçün dua edək ki, Rəbb onu bu qəzəb əlindən qurtarsın və eləyə bilsin ki, özündə aramlığı olsun. Bunlara dua edirik Rəbb İsa'mızın adında, amma bunu bilməlisiniz ki, bunları yerinə yetirən biz yox, İsa'dır. Biz ancaq onun əmrindən itaat edirik və İsa'nın adında atamız pərvərdigarın huzuruna dua edirik.
Sizin üçün ki bunları bizden isteyibsiz, lazımdır ki bütün ümidinizi İsa'ya koyasız ve İsa'dan isteyesiz. Ancak İsa'dan, başka birinden yok. Ve bu İsa da bunu bilin ki, o Rəbb İsa'dır. Çünkü necə istemeyimiz ve kimden istemeyimiz özü çok mühüm bir mətləbdir. Ona göre de beraber bu bacılar ve kardeşlerimize dua edelim. Ya Rəbb, sənin huzurundayıq. İsa Məsihin adında ata pərverdicarımız, sənin huzuruna gəlmişik və bu bacılar və qardaşlarımıza dua edirik. Rəbbimiz, doğrudan da inanmışıq ki, sənin adında bizim qüvvətimiz var, sənin adında bizim bu iqtidarımız var ki, isə ehtiyaclarımıza dua edək və bilirik ki, sən bizim bütün ehtiyaclarımızı yerinə yetirəcəksən, amma sənin iradənlə, bizim istəyimizlə yox. Və dua edirəm ki, bu bacılar və qardaşlarımızın istəyi, ya Rəb, sənin iradənin çərçivəsində olsun. Ya Rəb, dua edirəm ki, sən onların həyatına qüdrət və qüvvətini tökəsən, ya Rəb. Dua edirəm ki, ya Rəb, onlara şəfa baxımından, ya Rəb, müqəddəs ruhun doluluğundan, ya Rəb, bərəkət baxımından, ya Rəb, mali köməklər baxımından, ya Rəb, onların həyatına sən öz qüvvət və bərəkətini tökəsən. Ya Rəb, dua edirəm, İsa Məsihin adında atamız sənin huzuruna dua edirəm ki, bu işi sən bu bacılar və qardaşlarımıza edəsən və beləcə onlara özündən çox yaxşı bir tanışıq, çox yaxşı bir mərifət əta edəsən. Elə olsun ki, ya Rəbb, bunlar hər müşküldə, hər ehtiyacda tək sənin adın, ya Rəbb, onların fikrinə gəlsin. İsa Məsih, Rəbb İsa Məsihin adı onların fikrinə gəlsin və hər ehtiyacda sənin huzuruna gəlsinlər və səndən ehtiyaclarına cavab istəsinlər. Ya Rəbb, dua edirəm ki, sənin Rəbb olduğun onların həyatında günəş kimi, ya Rəbb, ışıq salsın və ya Rəbb, sən onların həyatının bünövrəsi olasan. Bunların hamısını ata pərverdicarımız oğlun İsa Məsihin adında səndən istəyirik. Amin. Nə deyim ki, bərnaməmiz axırına yetişib. Gələn həftə elə bu saatda cinə bir yerdə bərabər olacağıq. Əgər başqa suallarınız varsa, bizim sətsevin bacılar qardaşlarımıza yaza bilərsiniz. Və mənim özümlə də ekranda gələn e-mail adresinə təmas qura bilərsiniz. Hər yerdəsiz, sizə varlıq, şadlıq və yaxşı bir həyat arzu edirəm. Xudahafiz.